Gəncədə mağazadan oğurluğun üstü açılıb. Ötən gün gecə saatlarında Baş Mühafizə İdarəsinin Mərkəzi Mühafizə Məntəqəsinə həyəcan siqnalı daxil olub. Gəncə Regional Mühafizə İdarəsinin xidmətdə olan əməkdaşları qısa vaxt ərzində hadisə yerinə çatıblar. Obyektə baxış zamanı mağazanın arxa pəncərəsinin sındırıldığı və içəriyə daxil olunduğu müəyyən edilib. Cinayəti törətməkdə şübhəli bilinən şəxs hadisə yerinə qaçmaq istəyərkən saxlanılıb və ərazi üzrə Kəpəz rayon polis idarəsinə təhvil verilib. İstintaq zamanı mağazaya daxil olan şəxsin Gəncə şəhər sakini İlham Zeynalabdıyev olduğu müəyyən edilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Baxdım, gördüm, Porçuka çıxdı. Mağazına daxil oldum, Porçukadan. O momentdə də mühafizə siqnal daxil olub. Mühafizəçilər gəldilər, mənim tutdular.